Size o nəvəniz demişdi, oğlunuz. Oğlum, Oğlunuz. oğlum Oğlun demişdi. dedi ki, Mənim hospital. boynumun dalından arxadan vurdular. Arxadan vurdular. Bax elə onun da başını qoydu bu sinəmə. Gözlərin Allah yumdu. rəhmət eləsin. Allah ölənlərin də rəhmət eləsin. Əliyeva Nəcibə qardaşı Əliyev Familin 10 avqust 1998-ci il tarixində Cəlilabadın Ensarlı hərbi hissəsində qətlə yetirildiyini iddia edir. Şikayətçinin sözlərinə görə hadisənin üzərindən uzun müddət ötməsinə baxmayaraq ölüm faktı obyektiv araşdırılmır. Qardaşım 1990 hərbi əskərlikdə hərbi xidmətdə olub 1998-ci ildə avqustun 10-da rəhmətə gedir. Bəli. Və avqustun 5-də mən anamla bir yerdə qardaşımın yanında olmuşam. Qardaşımın heç bir xəstəlik əlaməti yox idi. Qardaşım dedi ki, mama, ana mən səhər çıxacağam. Və gəldiyimiz çıxacağam deyəndə yanı əskəri qutarıb gələcək də. Xeyr, yox, səhərdə çıxacaqdı. Ha, səhər. Ha. Bir ay əskəri var. Əskəri də harda olmuşdu? Cəlilabadda. Səhər qoşunlarında. Səhər qoşunlarında. Ha. Və mamaya dedi ki, mən bəs səhərdə çıxacağam səhər. Biz oradan gəldiyimiz 2 gün, 3-cü gün axşam üstü bizə zəng gəldi ki, bəs Əliyev Famil Rasim oğlu Bakıda xəstəxanadadır. Və mamam, qardaşımın yanına getdi və qardaşımın yanına girəndə qardaşımın mamama son sözü bu oldu ki, mama məni arxadan vurdular. Sonra da başını mamamın sinəsinin üstünə qoyub rəhmətə getdi. Amma bu səbəbdən deməmişdilər ki, sizə ki, yəni bunun nə səbəb nədir, nə göstərir. Hər bir hissədə göstərməyiblər səbəbini. Xeyr. Ki bu, ha. Xeyr, deməyiblər. Nədir? Mamama deyirəm, Cəlilabadda deyirik ki, görməşədən su içib. Rəhmətə gedib. Amma üçün diaqnozdan vitamin çatışmamazlığından Cəlilabadda sancasında olub. Sonra da Bakıya xəstəxanaya yerləşdirilib. Amma siz hospitala Bakıya gedən vaxtı sizin qardaşınız adı nə idi? Əliyev Famil. Əliyev Famil ananıza deyib ki, hə, yəni məni arxadan vurdular. Bəli, deyib ki, mama məni arxadan vurdular. Ana, sizə o nəvəniz demişdi, oğlunuz. Oğlunuz. Oğlun dedi ki, hospital. Mənim boynumun dalından arxadan vurdular. Arxadan vurdular. Bax elə onun da başını qoydu bu sinəmə. Allah rəhmət eləsin. Əliyeva Nəcibənin sözlərinə görə onlar bu müddət ərzində dəfələrlə əlaqədar qurumlara müraciət etsələr də şikayətlərinə heç kim baxmayıb. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Müraciət elədim. Müraciət elədim. Bəli, o bu işi araşdırdı və biz bir nömrəli inzibati məhkəmədə olduq. Bəli. Və həqiqətən də qardaşımın beyin zədələnməsi ilə rəhmətə getdiyi aydın oldu. Hə. Tahir müəllim indi sizin müraciətinizi bu saat araşdırmasını Tahir müəllim aparır. Bəli, bəli, o aparır. Hə, yəni İctimai Birliyin sədri. Şəhid ailələri və əlillər və şəhid ailələri və əlillər və müharibə veteranlar İctimai Birliyin sədri Tahir müəllim aparır. Hə. Yəni indi siz də gözləntiniz budur ki, yəni bu işdə Tahir müəllim sizə yardımçı olur. Bəli, bəli. Çünki mən özüm Mingəçevirdə olmuşam. Mingəçevirdə heç o mənim qardaşım rəhmətə getdiyi, düz əskəriyə getdiyi bir tarix var. Amma rəhmətə getdiyi tarix yoxdur. Mən də ölüm səbəbini soruşmuşam. Onlar heç biri onun ölüm səbəbini bilmir. Sizin qardaşınızı bəli. Əskəriyə hansı bankoma çağırmışdı? Hara? Mingəçevir hərbi komissarlığı. Hərbi komissarlığı deyənə nə? Sizə o rəhmətə gedəndən sonra? Bəli. Hə, yəni ölüm hava olub, nə olub, nə yox. Xeyr, bilinmir. Hə, bilinmir. Bəli, əsgəriyə getdi. Bəlkə siz bir söz dediniz xanım. Dediniz ki, mənim qardaşım rəhmətə gedəndən sonra hərbi hissədə başqa bir tarix qoyublar. O haqqda da bir kəlmə. Bəli, bəli. Demək, sənədlərdə yazılıb ki, avqust neçə sənəddə yazılıb ki, avqustun 8-i rəhmətə gedib. Amma elə sənəddə də yazılıb ki, avqustun 10-u. Amma düzgün məlumat avqustun 10-u rəhmətə. Siz indi deməli neçə vaxtdan, gör neçə ildir keçib də bu vaxtdan. Ondan bəri hər yerə müraciət eləmişsiniz. Yəni ki, heç kim baxmayıb sizə. Siz indi bu barədə burdan müraciət eləyirsiniz, cənab yəqin ki, prezidentə də müraciət eləyirsiniz də. Bəli, bəli. Özünüz danışın, öz dilinizdən eşidək ki, kimə müraciət eləyirsiniz? Mehriban xanım mı, prezidentə mi, kiməsə nə? Ölkəmizin prezidenti. Hər məlumə deyim. Deyin, danış. Ölkəmizin prezidenti.
İlham Əliyev cənablarına və yenə ölkəmizin vice prezidenti Mehriban Əliyeva, birinci xanım Mehriban Əliyeva müraciət edirəm.